Hoş gördük değerli izleyiciler. Mağazada Kılmıyor Hospital'ın karşısındayız. Ana bize müracaat edip hanım özünüzü təqdim edin. Mən Əliyeva Fahilə, Ağdam rayonunun məcburi qaçqını, köçkünü. Mənim qızım 35 yaşında sağlam bir qızımı bura gətirmişəm, əməliyyat olubdu. Qızımın sağlam gətirmişəm buradan qızımın 2 gündən sonra mənim uşağımı yarımcan ağır vəziyyətdə evə buraxıbdı. 3 gündən sonra uşağımı əlimdən gedibdi. O gündən bu günə Nicat Həsənov bir dəfə maraqlanmır ki, mənim 35 yaşında öldürdüyüm gəlin necə oldu? 3 uşağı mənim əlimdə qoyubdu. 70 yaşında bir ananın öhdəsinə buraxıbdı. Hələ bir dəfə Nicata neçə dəfə zəh vurursan saymamazlıq eləyir. 2 dəfə gəlmişəm klinikaya, heç kim qarşıma çıxıb bir elə səs-küy salmışam. Baş həkimi çağırmışam ki, gəl mənim dərdimə şərik ol, heç kim qarşımıza çıxmır. Bilmirəm bunlar niyə belə, kimə arxalanırlar? Mənim arxalandığım bir Allahımdır. Allahımdan qorxmurlarmı bunlar ki, 3 uşaq ortalıqda qalıbdı. Mən 70 yaşında ana, 35 yaşında uşaq itirmişəm. Niyə bir dəfə Nicat arxasını kimə, ki hansı qapını döyürəm, Nicat həmin qapını bağlayır. Axtarış deyirəm, deyirlər, yoxlayırıq, amma bir tərəfdir. Hamı Nicatın tərəfindədir. Mənim də Allahım var. Allahıma tapşırmışam hamısını. Mən balamın Mən gəlmişəm balamın qanlısını axtarma. Mənim balamın, 3 balamın haqqını versinlər. Mənim uşağımın heç bir xəstəliyi, əgər bu xəstə idisə bir dəfəyə mənim uşağımı niyə 3 dənə əməliyyata buraxırdı? Mənim uşağım dedi qanı yoxdur. Qanı yoxdursa bir dəfəyə 3 dənə əməliyyatı niyə aparırdı? Deyir trompu var. Trompa qarşı niyə buna iynə vurmamışdı? Bir elə pul almışdı mənim balamdan. Niyə mənim balamı bədbaxt elədi çöllərə qoydu məni? Mən balamın qanlısını istəyirəm. Mən balamın 3 balam. Hə, qoy görsənsin. Qoy Nicat xəcalət çəksin. Nicat da bu zülmü çəksin. Körpə çağa gecə səhərətən ana deyilməliyik. Müraciətim hanı buranın böyüyü çıxsın qarşıma, mənə cavab versin. 5 aydır mənim balamı öldürübdü. Niyə bir dəfə maraqlanıb demir ki, 35 yaşında gəlin öldürüb buradan çıxartmışam. Hanımının niyə mənim haqqımı vermirlər? Niyə balaların çöllərdə qoyurlar? Oldu xanım. Gedək içəri, dəyərli izləyicilər. Gedək, bəlkə Allahlar olacaq, qarşıma çıxacaqlar. 2 gündən sonra vəfat edib. Bəyəm. Adın da hanımın dediyinə görə qoyublar ki, trombu var. Trombu. İndi gedək görək həkimimizin nə deyəcək? Dəfələrdən zəng edirik həkimə, mesaj yazırız, cavab veririk. Buyurun xanım.